Azərbaycan Respublikasının diasporla iş üzrə Dövlət Komitəsinin və Yaşat Fondunun təşəbbüsü Azərbaycan diasporuna dəstək fondunun maliyyə dəstəyi və təşkilatçılığı ilə Yaşat maratonu təşkil ediləcək. Maratonun məqsədi qazilərimizə və şəhidlərimizin ailələrinə dəstək məqsədi ilə dünyanın müxtəlif ölkələrində yaşayan həmvətənlərimizi bir araya gətirərək Yaşat Fonduna iyanətməyə çağırishdır. Qısa bir müddətdə artıq bizim Demək olar ki, dünyanın müxtəlif ölkələrində yaşayan soydaşlarımıza məlumatlar çatdırılıb. Maratonun e, siyasəti, maratonun həyata keçirilməsi ilə bağlı ideyası ilə bağlı onlara geniş məlumat verilib. Bizim e, devizimiz də bilirsiniz ki, bizə qələbəni yaşadanları, yaşadaq devizi e, irəli sürülüb. Əsas məqsədimiz odur ki, yaşat fonduna xaricdə yaşayan soydaşlarımızın əlavə dəstəyi olsun. Yəni bu bir dəfə maraton şərəfində deyil, bu sözsüz ki, davamlı bir proses olmalıdır. Nə qədər ki bizim şəhid və qəzərlərimiz mövcuddur. Onların müəyyən problemləri bilirsiniz ki, var. Məişət problemindən tutmuş ta onların fiziki sağlamlıqlarına qovuşmasına qədər bu məsələlərdə xalqımız əlavə olaraq dövlətimiz bu işləri həyata keçirir. Bilirik ki, dövlətin də bununla bağlı böyük bir proqramı var. Bizim müvafiq strukturlar bu məsələ ilə bağlı fəaliyyət göstərirlər. Amma Yaşat Fondu əlavə dəstək olaraq bu problemlərin həllinə gönüllülük fəaliyyət göstərir. Video yayım formatında təşkil ediləcək maraton mayın 25-də saat 21.00-dan etibarən Azərbaycan televiziyasında canlı olaraq nümayiş etdiriləcək. Maratonun start verildiyi gündən 29 apreldən etibarən biz çalışdıq ki, daha çox xalqımızı və daha çox da xaricdə yaşayan soydaşlarımızı məlumatlandıraq. Bu baxımdan da biz həm xarici də yaşayan, eyni zamanda ölkəmizdə yaşayan tanınmış insanlar vasitəsilə e, maratonun e, fəaliyyətinə, maratonun gedişatına dəstək e, rolliklə hazırlandı. Sabahki proses əsas ondan ibarət idi ki, 3 saatlıq proqramda e, qazi, e, şəhid ailələrimizin nümayəndələrinin iştiraki nəzərdə tutulur. Tanınmış insanların bir daha e, e, mədəniyyət incəsənət xadimlərinin, alimlərin Ə, xalqımıza, soydaşlarımıza müraciətləri nəzərdə tutulur. Xaricdə yaşayan soydaşlarımızın canlı bağlantıları, ə, olacaq efirə ə, və onların da çağırışları ə, nəzərdə tutulur. Əkrəm Abdullayev bildirdi ki, marafonda, həmçinin diasporla iş üzrə dövlət komitəsi və Yaşat fondu tərəfindən qısa müddətdə görülən işlər barədə də hesabat təqdim olunacaq.